Hindistanda son günlər COVID-19 virusuna sutkalıq yoluxma və ölüm halları azalsa da, böhranlı vəziyyət davam edir. Hazırda dünyada yeni növ koronavirusdan ən çox əziyyət çəkən ölkə olan Hindistanda ötən sutka 257 min yoluxma, 4194 ölüm qeydə alınıb. Hindistan Federal Səhiyyə Nazirliyinin məlumatına əsasən, ölkədə ümumi yoluxanların sayı 26 milyon 289 mini ötüb. Ölüm sayı isə 295 mindən çoxdur. Hindistan ay yarımdan çoxdur ki, sutkalıq yoluxma sayına görə, son həftələr isə ölüm sayına görə liderlik edir. Mütəxəssislər ardıcıl 6 gündür sutkalıq yoluxma sayının 300 mindən aşağı olmasını əsas götürərək pandemiyanın ikinci dalğasının pik dövrünün arxada qaldığını deyir. Bununla belə Hindistanda epidemik vəziyyət hələ də nəzarət altına alınmayıb. Stasionar xəstələri yerləşdirmək üçün hökumət balansında olan müxtəlif binalardan, habelə hərbi hissələrin hospitallarından da istifadə olunur. Pandemiya ilə əlaqədar Hindistandakı soydaşlarımızın çoxu ölkəni tərk edib. Çox az sayda Azərbaycanlı hazırda Hindistandadır. Onlardan biri Vüsalə Əhmədova Hindistandakı vəziyyət barədə Real TV-yə danışıb. Əvvəllər biraz çox çətin idi, çox gərgin vəziyyətlərdi, hansı ki bildiyiniz kimi xəbərlərdə də eşitmisiniz. Yer çatışmamazlığı, xəstələrin xəstəxanalarda yer yox idi. Hətta belə deyək, xəstəxanaların dəhlizlərində, belə deyək, dövlət ofisdə idarələrinin binalarında belə, yəni xəstələri qəbul edirdilər. Lakin indi dediyim kimi vəziyyət nisbətən sabitləşib. Dövlət artıq yeni xəstəxanaların açılışında, yəni istifadəyə verilib. Hətta belə deyək, tibbi yardımların göstərilməsi üçün bir çox yerlərdən, yəni hətta belə deyək, gərgin vəziyyət olan vaxtı hərbi xəstəxanaları belə istifadəyə verilmişdi. Vüsalə Əhmədova Hindistanda yoluxma hallarının belə çox olmasının virusun bir neçə ştamının yayılması ilə bağlı ola biləcəyini deyir. Hindistanda virusun 4 növü müşahidə olunur hal-hazırda. Hansı ki Çin növü, Cənubi Afrika növü, Britaniya növü, indi hal-hazırda yeni bir növü aşkar olunub. Hindistanda Andhra Pradesh ştatı deyilən bir ştat var. Həmin növdə aşkar olunur. Mənə elə gəlir yüksək olmanı, yəni bunun yoluxmanın yüksəlməsinin səbəblərindən biri elə budur ki, bir neçə növü ilə mübarizə aparılır. Ölkədə karantin rejimi tətbiq olunub. Deməli, təhsil mərkəzləri, ümumilikdə ticarət mərkəzləri, məktəblər bağlıdır. Nəqliyyatdan, ictimai nəqliyyatdan istifadə olunmur. Sadəcə olaraq, yəni insanların gündəlik ehtiyaclarını ödəmək üçün, yəni yeməklə, qida ilə bağlı belə mağazinlər, dükanlar açıqdır. Bir də tibbi yardımlardan istifadə etmək üçün. Belə deyim ki, yəni artıq dediyim kimi bir aydan artıqdır ki, komendant saatı da təyin olunub. Axşam saat 10-dan, yəni səhər saat 5-ə qədər ciddi qaydada komendant saatı təyin olunub. Pandemiya ilə mübarizənin ən vacib məqamlarından olan vaksinasiya prosesinin Hindistanda necə aparıldığına gəlincə isə soydaşımız bildirib ki, pandemiyanın ikinci və daha ağır dalğası ölkə ictimaiyyətinin peyvəndə marağını artırıb. Mayın 1-dən 18 yaşdan yuxarı şəxslərin də vaksinasiyası başlayıb. Vaksinasiya prosesində AstraZeneca şirkətinin Hindistanda istehsal etdiyi Covishield, yerli Covaxin və Rusiya istehsalı olan Sputnik V peyvəndindən istifadə olunur. Bu ikinci dalğadan sonra nisbətən əhalinin vaksinasiyaya olan münasibətini müsbət tərəfini, yəni görmək olur. Bu da ki, yəni əvvəllər bu normaldır, yəni hər yerdə belədir, şayələr yaranır. Yəni insanlarda vaksinin əks təsirlərini barəsində, yəni müzakirələr apardığını, insanlarda biraz təşviş yaranırdı. Ancaq yəni ən azından burada vaksin olunandan sonra əgər virusa yoluxursansa da, yəni bu xəstəliyin yüngül keçirilməsinə artıq fərqlərini görürlər, inanırlar yəni. Vüsalə Əhmədova gözə görünməz düşmənlə mübarizədə qalib gəlmək üçün epidemiya əleyhinə qaydalara riayət etməyin vacibliyini vurğulayıb.